Salam əleyk dəyərli dostlar, əziz həmvətənlərim, gözəl insanlar. Bu videonu izləyənlər. Baxın, bax bu Yandex'dir. Nə tək Azərbaycanda Yango. Bu günlərim səhər-səhər, lap belə də görsədim, 8-ə qalmış 15 dəqiqə birinci zakazımı götürmüşəm. Saat 11-ə 9 dəqiqə işləmişdə bağlamışam. Yəni axırıncı zakazımı götürüb gəlib dayanmışam. Naliçnimi, yəni nəqd ödəniş kartla bu komissiya servis Yandex'in komissiyasıdır. Komissiya partnyor. Bu da odur, bu da nauçet оплата налог. Nalogdur burada. Samozanet. Yəni IP ilə işləmək belə deyək, siz belə başa salın. Bax. Cəmisi 9 zakaz eləmişəm. Bax, bu xəttin içi Moy rayon gedir. Yəni belə deyək də, bir Yasamal rayonu, yəni nə bilim orada Masazır, Xırdalan seçirsən, belə Moy rayonu qoyursan, işləyirsən. Yəni 9 zakaza Azərbaycan pulundan belə deyək 50 manat pul işləmişəm. Təmiz bu özümə qalan, komissiyasının zadından hər şeyini çıxandan sonra. Özümə qalan 50 manatdır. Yəni bu xırda zakazlardır da belə deyək. Allah hər kəsin qazancını bol eləsin, Allah hər kəsin işini var eləsin, işini avan eləsin, ruzisinin bərəkətini versin. Amin inşallah.